Mövzuya tam başlamamışdan qabaq, gəlin görək PUA nədir? PUA sözünün tam açıqlaması pilotsuz uçan aparat deməkdir. Pilotsuz uçan aparatlar uzaqdan idarə etmə vasitələri ilə insan tərəfindən xüsusi qərargahdan idarə olunur. Pilotsuz uçan aparatlar bir çox növlərdə olur. Bəziləri yalnız səmadan döyüş sahəsinə kameralar vasitəsilə nəzarət edir və yerdə olan qoşunlara koordinasiya verir. Bəzi PUA-ların funksiyası isə yalnız hücum etməkdən ibarət olur. Raketlər və digər bombalarla düşmənə sarsıdıcı zərbələr endirir. Sursat bitdikdən sonra isə hava limanına qayıdaraq operatorlar tərəfindən yeni hücuma hazırlaşdırılır. Bəzi PUA-lar isə uçan raket funksiyasını daşıyır. Bu cür PUA-lar göyə buraxılır, hədəf seçilir və PUA özünü hədəfə çırparaq hədəfi darmadağın edir. Həmçinin də bu cür PUA-lara kamikadze deyilir. Döyüş zamanı, döyüş tapşırığından asılı olaraq hər bir tapşırığa uyğun daha məqsədə yönlü PUA-lardan istifadə olunur. İndiki videomuzda biz hücum PUA-sı olan Bayraktar TB2-dən məlumat verəcəyik. Bayraktar TB2 Türkiyənin orta hündürlükdə uçan operativ taktiki hücum pilotsuz uçuş aparatıdır və çox davamlı uçuş müddətinə malikdir. Bu aparat Baykar Makina adlı şəxsi şirkət tərəfindən icad olunub və həmin şirkət tərəfindən də istehsal olunur. Bu proyekt 2000-ci illərdə Baykar Makina firması tərəfindən kəşf olunmuşdur. Bayraktar TB2 2009-cu ildə istehsal olunmuş, Bayraktar TB1-in bazasında yaradılmışdır. Birinci uçuşu 2014-cü ildə baş tutmuşdur. Bayraktar TB2 2014-cü ilin iyun və avqust ayında öz sinifinə aid olan PUA-lar arasında uçuş müddətinə görə dünya rekoru qırmışdır. O havada yerdən 8 km hündürlükdə 24 saat 34 dəqiqə dayanmadan uça bilmişdi. İlk döyüş tapşırığını Türkiyənin şərqində yerinə yetirmişdi. Bayraktar TB2-nin texniki xüsusiyyətləri budur. Uzunluğu 6,5 metr. Qanad aralığı 12 metr. Maksimal uçuş çəkisi 650 kg. Yük götürmə qabiliyyəti 150 kg faydalı yük. Maksimal sürəti 222 km/saat. Kruiz sürəti 130 km/saat. Yerdən idarə olunma radiusu 150 km. Uçuş hündürlüyü 8200 metr. Havada qalma müddəti 24 saat. Bayraktar TB2 Rotax 912 adlı 100 at gücünə malik olan daxiliyanma mühərriki ilə təchiz olunmuşdur. Bu PUA-nın korpusu kompozit materiallardan hazırlanmış və avtomatik qalxıb enmə sistemi ilə təchiz edilmişdir. Əgər lazım olarsa, Bayraktar tamamilə avtonom rejimdə insan müdaxiləsi olmadan hərəkət edə bilər. Standart sayılan faydalı yükünə elektron optik modul, infraqırmızı kamera, lazer məsafə ölçən, idarə olunan raketlər üçün lazerli hədəf işarə edən və ya çox funksiyalı radar daxildir. Çox keyfiyyətli optik elektron sisteminə malik olduğu üçün Bayraktar hədəfi 7 km hündürlükdən vurma imkanına malikdir. Hədəfləri bu cür uzaqlıqdan vura bildiyinə görə bir çox zenit raket kompleksləri bu dronların qarşısını ala bilmir. Bayraktar TB2 4 ədəd idarə olunan lazerli tank əleyhinə raket və ya karyaktə olunan yüksək dəqiqliyə malik aviabomba roketsan daşıya bilir. Həm tank əleyhinə olan raketlərlə, həm də aviabombalarla yerdə olan hədəfləri 7-8 km hündürlükdən vura bilir. Bundan əlavə olaraq, Bayraktar 4 raketlə birlikdə 12 saat havada qala bilir. Buna görə də PUA bazaya qayıtmadan daimi hava məkanını nəzarətdə saxlayır. Hədəf görən kimi tez bir zamanda hücuma keçir. Bunu da sizə bildirim ki, PUA-lar arasında bu cür göstəricilərə çox nadir hallarda rast gəlmək olur. İlk dəfə olaraq 2016-cı ildə Bayraktar TB2-nin Kürd dəstələrinə qarşı uğurlu bir döyüş tapşırığı yerinə yetirməsi barəsində rəsmi informasiya yayılmağa başladı. Bu informasiya PUA-nın elan edilmiş taktiki və texniki xüsusiyyətlərini təsdiq etdi. 2019-cu ildə Bayraktar TB2 Liviyada Haftarın qoşunlarına qarşı istifadə edilmişdi.
Qəzəb vulkanı əməliyyatında istifadə edilərkən, Ukrayna agentliyi Defense Express və Türkiyə agentliyi Anadolu'nun verdiyi məlumatlara əsasən, bu puaların köməyi ilə 7-yə yaxın Zenit raket kompleksi olan Panzer S-1 partladılmış və ya sıradan çıxarılmışdır. Bayraktar TB2 2020-ci ilin fevralında Türkiyənin Suriyada başladığı Yaz Qalxanı adlı əməliyyatlarında da çox geniş şəkildə istifadə olunmuşdur. 2020-ci il sentyabrın 27-sində başlayan 2-ci Qarabağ və ya Vətən müharibəsində bayraqdarların necə geniş istifadəsi və effektivliyi barəsində nəsə bir söz deməyə ehtiyac belə yoxdur. Çünki bayraqdarların düşmənin texnikasını və canlı qüvvəsini nə cür dəqiqliklə məhv edilməsini Azərbaycan Müdafiə Nazirliyi YouTube-da öz YouTube rəsmi səhifəsində paylaşıb. Bu kadrları nəinki azərbaycanlılar və hətta bütün dünya görür. Əlbəttə ki, Azərbaycanın Ermənistan üzərindəki qələbəsində dronların və poaların rolu olub. Amma onu unutmaq lazım deyil ki, dronlar sadəcə bir silahdır. Silahı yönləndirən, döyüş taktikası hazırlayan və müharibədə qələbəni qazanan yalnız və yalnız əskərlərdir. 2-ci Qarabağ müharibəsinin təkcə poaların hesabına qazanılmasını düşünənlər səhv edirlər. Bu qələbədə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin çox böyük rolu oldu. Onun savadı və siyasəti, hətta xalqa müraciəti zaman əskərlərimizə və adi insanlara verdiyi ürək dirəyi hamını aslana çevirmişdi. Bu cür savadlı ali baş komandanı olan ordu məğlub edilməzdi. Sadəcə bir şey xatırladım ki, Şuşanın alınmasında heç bir dron istifadə olunmayıb. Bizim xüsusi təyinatlı əskərlərimiz dağa dırmaşaraq, bıçaqla, tapancayla, əlbəyaxa döyüşlə, düşmənlə vuruşaraq Şuşa şəhərini azad ediblər. Bu cür dağlıq və hücuma keçmək üçün çox çətin bir yer olan qeyri-standart bir ərazidə düşməni məhv edən Azərbaycan ordusunun qarşısında durmaq mümkün deyil. Bu qələbə münasibəti ilə hamını təbrik edirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Videonu axıra kimi izlədiyiniz üçün həmişəki kimi sizə təşəkkür edirəm.